Verəmə. Nəsə karqom gəlir. Görək. Bu ay karqolar hamısı çox gecikdi. Demək olar ki, keçən ayın axırlarında vurmuşam. Tam axırı da demək olmazdı da. O qədər gec gəliblər. Amma arda-arda gəldilər gec gəldiyinə. Bir ki, bunu cırım. Bu yəqin ki, saatdır. Bu yolka üçün işıqdır. Şəklini göstərərəm sizə. Elə başından aşağı belə qoyursunuz. Hər tərəfinə işıqlar süzülür. Ala. Oy, nədir? Bu nədir? Bu jiletka olmalıdır. Özümə jiletka zakaz eləmişdim. Bu da yenə saatdır. Bu nəydi? Hə, bu at paltarıdır. Всё. Saata baxaq. Nazlı bunu səbirsizliklə gözləyirdi. Birini Nazlıya almışam. Birini də Həyata almışam. Kakras sabah mama gilə gedəsiyəm. Həyatınkini də verərəm. Özü açar. Açım. Ay Allah, nə gözəldir. Yanında da qolbaq hədiyyə qoyublar. Belə bir şeydir, qolbaq kimi. Qəşəngdir. Qoy açım. Qolbağı gördüm deyə. Təkərini aça biləcəm, açamayacam. Kutudan belə bir təlimat kitabçası çıxır. Bu da saatımız. Zaryadkaya qoymaq lazımdır. Zaryadkası hanı? Zaryadkaya qoyun deyir. Amma bunun zaryadka yeri hardadır? Maraqlıdır. Girim baxım gərək. Çox qəribə saatdır. İlk dəfə də belə şey görürəm. Saat belə qulplardan çıxır. Bu hissəsində birbaşa bura keçmək üçündür. Keçirdirsiniz, qoyursunuz zaryadka yığır. Bir gün zaryadka yığmalıdır. Səhv eləməmsə elə yazmışdı. Üstünə nə qədər yazıb? Bir gün, hə. Bir gün zaryadkada saxlamaq lazımdır ki, tam da olsun. Bunu da açım. Bildim, o da. Hansı sifarişin içində nə var, unutmuşam. İnşallah olar əynimə. Belə bardov rəngdə. Burada çox şey görünür. Əslində ekranda gördüyüm tonda olsaydı lap qəşəng olardı, amma daha belə deyim, başqa rəngdir. Böyle işıq, ağ işığa keçim. Görüm göstərəcək. Hə, budur. Rəng budur, amma o tərəfdə biraz başqa cür düşür. Əslində burada da biraz açıq ton düşür, amma bir ton daha tündür. Ay Allah, yeməyi bişirəcəkdim. Elə vaxta gəldi, çıxdı ki, kargo. Bunu da daha yolkanın üstündə göstərərəm. Göstərəndə də indidən linkləyərəm. Yolkanı quraşdıracağam. Onu da çəkərəm sizə də. Hara çıxırsan, hara dırmaşırsan? Nə? Nə? Bu dəfə ana sən heçini almayıb. O dəfə Nazlı küsmüşdü ki, mən heç nə almamısan ona. Sonra ikinci səfər, ikinci sifarişin içində onun sparti bir dəsti var idi. Bardov rəngdə. Onu gördü, sevindi. Süt mü ağzı var? Bunu da taxım yoxluyum sonra. Nərgizin reaksiyası öldürəcək məni. Nəsə maraqlı şey görəndə eləyir. Mənim ulduzum var idi əslində. Sadəcə olaraq bu elədir ki, necə izah eləyim. Elə bil yolkanın üstündən, ulduzdan üzü aşağı hər tərəfinə də. Biz həmişə işığı doluyuruq axı yolkanın üstünə. Bu elə bil uzun-uzun, yuxarıdan aşağı yağış damlası kimi gələcək şəkildədir. Şəklini qoyaram videoya. Elə gələn səfər quraşdıranda da canlı-canlı görərsiniz necədir. Xoşuma gəldi, qəşəng işləyir. Sarı işıq olanı da var.
Renkli işıq olan da var, ağ işıqda. Mən aldığım bu ağ işıqda. Qəşəng bu USB ilə işləyir. İyi qoymaq olur ki, məsəl üçün yansın, sönsün, olduğu kimi qalsın. Yəni rejimi var da. Belə çıxardıq. Quzu quzu. Yazında bir saat gözləyirlər yəqin onlar mən axşam kimi orada. Yoxdur. Gözləməzlər. Görüblər çıxmamısan, gediblər. Əminsən? Nə bilim. Ay. Sen kimsin? Hı? Alamışdın sen. Aynen. Həyətə çıxmaq üçün alamışdın əgis. Ben ağlamışdım hiç. Yox. Yok. Çankalarım uzanıb. Salam. Sabahınız xeyir mi deyim, axşamınız xeyir mi deyim. Siz axşam izləyəcəksiniz deyə videonu. Axşamınız xeyir. Səhər saat 8. 9'a işləyib poliklinikaya çatmalıyım. Analiz verəcəm çünki buxağımdaki maşallah salam verir sizə. Yoruldum. Çoxdan da gəzmirəm. Bu qədər piyada gəzməmişəm ki ciğerlerim dağılır. Ne yapıyorsun diye kışkırırlar. Yatıp indi gəzirsən. Yoruldum. Öyle. Ne görüm ben? Hara getməliyəm? Yana getməliyəm. Burada Heydər Əliyev mərkəzinin yanındayım. Bilməyənlər üçün bura mənim çocukluğumun keçdiyi ata yurdum, ana yurdum. Nərmanovdayım. Bu 2 addımlığındadır evimiz. Ben o eve doğulub gəlmişəm. Heç vaxt heç ara köçməmişik. Məndən sonra məndən qabaq mamam gel kvartim falan qalıblar. Sonra bu evi alıblar. Mən bu eve doğulmuşam. İndi də propiskada mama gildəyəm, hələ çıxmamışam deyə. Belə poliklinika işlərim falan olanda bura gəlirəm. Əslində elə rahatdır mənə bura gəlmək. Burada gəlib eləmək daha rahatdır, çim harasa getmək. Çünki istər-istəməz tanıdığım yerlərdir, özümün ilişdiyim yerlər olanda mama illərdir gedib gəlirdi. Ondan soruşuram, maraqlanıram ki, nə etməliyəm, necə eləməliyəm. Kömək eləyir mənə, yol göstərir. Bir 10 kilo arıqladım yəqin. Görmüş də. Güya ki. Yanımızda xala keçirdi. Yəqin ki, mənə dəli kimi baxmır. Ki, əlində telefon danışa gedir. Düzdür, indi o zaten WhatsApp-la falan danışanda da hamı belə əlində telefon gəzir də. Görmüş ki. Vay, nə qədər vay elədim. Yoruldunuz, sıxıldınız. İndi yol keçəcəm. Biraz da yan çəkin, bax. Yolda bəlkə kimlənsə rastlaşarıq. Ay, piyada keçidi, hardasan, oradasan. Gedək. Piyada keçidi də. Hər şey o qədər dəyişib ki, əvvəl buralar hamısı 9 mərtəbə idi. İndi 5 mərtəbə, 3 mərtəbə, 2 mərtəbə hamısını söküblər. Qalıb. Sürüşək. Əlivir gedək sürüşək. Telepuzik oxşayırsan, nə edəcəz?
Hə. Həkimə getdim, gəldim. Günorta Nərgizlə yatdıq, durduq. İndi telepuzikləri parka gətirmişik. Nə deyəcəydim? Bura Dzержинский park var, tanıyanlar Gənclikdə. Ay ay ay. Oradır. Kəsə yolla gedirsən, Nərgiz? Gəl. Onu keçirdim. Hə. Get. Ora yox, yolla get. Get, yolla get. Ay bala, get. Aşağı gedir. Hə. Həmən o Dzержинский parkdır. Görün nə gözəl eləyiblər. Əvvəlki köhnə fasonundan əsər əlamət qalmayıb. Çox qəşəng səliqəyə salıblar. Keşki millətimiz də insan adam olalar, bulamayalar. Yoxsa hər yeri bulayırlar. Qəşəng. Simitkanı tırtlayıb töküblər yerə yurda. Donuzxana da elə bil. Bazı deyirdi də. Bazı. Bu cürə şərait yaradır, sonra dövlət bəyənmirlər. İt gününə qoyurlar hər yerə. Soyunma, hara soyunursan? Evə gəlməmisən, Qız o dəqiqə papağı çıxartdı, qutqasının yaxasını deyir, aç. Nazlı kömək elə ona çıxsın. Qalıb dıqıllana. Qız elə bir evə gəlib. Yani bir temizliğe. Hemen burada oturalım. Siz bence orada oturun ki o tarafta da biz oturun, bu tarafta da biri otursun. Ben oranı kuruluyum. Gülnar əlindəki salfetka ilə o stolun üstündəki soxuşdurduqlarını da götür də. Götürüyor. Hə, onunla götür də, yəni. Hə. Hadi alıp baba elindeki. Yerə yurdum. Kırmızıda kim oturacak? Pintişti galiba, pintiş. Kırmızıda kim oturacak? Heç kim qoyublar da indi. Haycan sen de oturmak istiyorsun. Sen bacı buranı kurulasın. Eyni belə çoxlu stol qoyardılar da. Sonra o tərəfdə bəzi skamyakalar var. Qabağında şeylə. Stol olardı burada eləyərdi. Elə otur, qəhvəvi qoy qarşıva. Ya gəl, kitab oxu. Çox qəşəng Sonra eləyirlər. ellerinizi silin. Evet, otur birinci. Bacılar en birinci girdiğimiz katlara. Niyə bu skamyalar deyirəm? Otur, kitab oxu. Çayını qoy, kofevi qoy, iç. Qəşəngdir. Otluk. Kimsə ölüb, yox. Uşaqlığımın keçdiyi məhəllədə, oyun oynadığımız yerdə oyun meydançasının qalmaması. Ancaq maşınlar parkovka olub. Həyətimiz təzə bina. Həyətin bu bir hissəsi
Köhnə də olduğu kimi qalıb. Köhnə binalar. Digər hissəsi sökülüb, yeni binalar tikilib. Evimiz. Həyətdə dayanıb buradan mama qışqırdığım yer. Mamam da oradan çıxırdı, hirslənirdi mənə ki, səsin götürüb də aləmi, yavaş. Nə qışqırırsan? Və arxadakı təzə bina, orada o bina yox idi da, indi var amma. Ay, qış. Çağırım görəsəm mamama, qışqırsam söyməzlər məni. İndi çağıraq görək, mamam cavab verəcək. Mama. Mama. Anya. Avtobusda karısının keyfi yaşıyorlar.